Salam, hər vaxtınız xeyir olsun, əziz Playmaker izləyiciləri. Xoş gördük hər birinizi. Yenə həftənin bazar ertəsi günü Playmaker efirdədir. Və bugün dəmiş olduğu kimi bizim bir-birindən dəyərli qonaqlarımız var. İstərdim ki, ilk olaraq elə qonaqlarımızı sizə təqdim edeyim. Beləcə, Azərbaycan Milli Komandasının boks üzrə yığma komandasının baş bəşçisi Şamil Məhəmməd Bəyov. Digərləri isə Milli Komandamızın üzvləri Leyla Cavadova, Ana xanım Ağayeva və Yelena Vıstropovadır. Hər birinizi xoş gördük. Salamlayıram hər bizi studiyamızda. Xoş gəlmisiniz. İlk olaraq elə yəni bu səfər barədə məlumat verəli. Yəni Qəbələdə neçə müddətdir Qəbələdə təlim məşq toplanış keçirilir. Ümumiyyətlə bu toplanış barədə bizə məlumat verədilər. Biz artıq 12 gündür ki Qəbələdə təlim məşq toplanışındayıq. İlk mərhələdə fiziki hazırlıq gedir. Bakıya qayıtdıqdan sonra 5 seçim turu keçirəcəyik. Bundan sonra isə Qazaxıstanın Astana şəhərinə təlim məşq toplanışına yollanacağıq. Burada Qazaxıstan və Bolqarıstan yığmaları ilə birgə məşq edəcəyik. Qarşıda isə bizi dünya çempionatı gözləyir. Cənubi Koreyada keçiriləcək dünya çempionatına gedəcəyik və 13 noyabrdan 25 noyabrda da qadınlar arasında dünya boks çempionatında iştirak edəcəyik. Ümumiyyətlə neçə idmançı ilə Qəbələyə gəlmişdən təlim məşq toplanışında iştirak edir? Biz 10 nəfərlik heyətlə gəlmişik Qəbələyə. İdmançılarla da bir-bir tanış olardıq. Əvvəlcə ilə Yelena xanımdan başladıq. Əlbəttə hamımıza məlumdur ki, o London olimpiyadlarında bizi təmsil etmişdi. Ümumiyyətlə ilə digər uğurları barədə də bizə məlumat verərdi. Əvvəlcə mən dünya çempionatında finalçı olmuşam və bununla 2012-ci ildə Londonda keçirilən olimpiyadaya lisensiya qazanmışam. Olimpiya oyunlarının iştirakçısıyam və bu ildə Avropa çempionu oldum. Hazırda Qəbələdə dünya çempionatına hazırlıq gedir. Bu, hazırlığın ilk mərhələsidir. İkinci mərhələ isə Qazaxıstanda baş tutacaq. Dünya çempionatı isə Cənubi Koreyada olacaq. Londondan sonra mən analıq məzuniyyətindəydim. Ana oldum. Doğumdan sonra isə özümü bərpa etməyə və məşqlərə başladım. Avropa çempionatına hazırlaşdım. İlk nəticə isə Londondan sonra Avropa çempionluğudur. Ana xanım, səhv etmirəmsə, siz də Avropada, Avropa çempionatında iştirak eləmişsiniz. Yəni, ümumiyyətlə, keçirdiyiniz yarışlar barədə bizə məlumat verərdiniz. Yəni, hansı uğurlar əldə etmişsiniz bu müddət ərzində? Almaniyada olmuşam. Almaniyada 3-cü yer tutmuşam. Qazaxıstanda olmuşam, Rusiyada olmuşam. Yəni, 2-3 tutmuşam. Qarşıda indisi Cənubi Koreyada beynəlxalq turnir gözləyir. Oradan gözləntiləriniz nədir? Şəxsən yəni sizin? Mən ümidim var ki, qələbə qazanacağam. Çempion olmaq istəyirəm. İnşallah görək. Yaxşı olar inşallah. Siz Qəbələdə indi məsələn təlim məşq toplanışı keçirsiniz. Necədir? Yəni, baş məşqçi müsahibəsində qeyd etmişdik. Yəni sizi çox da yormur ki, yəni qarşıda Avropa oyunları var hətta. Yəni o hazırlıq mərhələsi keçirsiniz. Yəni hal-hazırda necədir sizin məşq prosesi? Yəni çox çətindir sizin üçün. Necə? Yoxsa yəni yüngül məşqləri edirsiniz yalnızca? İndi hələ ki yüngüldür. Qabaqda təlim məşqlərimiz çox olacaq. Onda ağır olacaq. Yəni nagruskalı məşqlərimiz olacaq. Leyla xanım vardı da məlumat alardıq. Mən gənclər arasında keçirilən Avropa çempionatında ikinci yerə çıxmışam. Rumıniyada keçirilən Avropa çempionatında isə üçüncü yerin sahibiyəm. Sizi qarşıda Cənubi Koreyada dünya çempionatı gözləyir və oradan sizin gözləntiləriniz nədir? Yəni bu çempionatda neçə iştirakçı ilə iştirak etmək fikriniz var? Yəni neçə idmançı gedəcək ora? Və həmçinin orada uğur qazanacaq idmançılar nə gözləyirsiniz yəni bu turnirdə? Hələlik bizdə 8 nəfər hazırlaşır. Amma bununla yanaşı ümid bəslədiyimiz 2 güclü boksçumuz hazırda Almaniyadadır. Bunlar Əli Mərdanova, Anya və Alekseyeva Annadır. Onlar orada öz məşqçi ataları ilə birgə turnirdə iştirak edirlər. Turnir başa çatdıqdan sonra bu boksçular bizə Qazaxıstanda qatılacaqlar. Bundan əlavə 6 qız da komandada olacaq. Onlar da seçim turundan sonra dəqiqləşəcək və komandanın tam heyəti müəyyənləşəcək. Və biz 23 oktyabra qədər hansı heyətin çempionata gedəcəyini biləcəyik. Seçim turundan sonra həm federasiya, həm də hakimlər kimlərin dünya çempionatına gedəcəyini müəyyənləşdirəcəklər. Sonuncu Avropa çempionatı isə Azərbaycanda keçiriləcək birinci Avropa Olimpiya oyunları üçün seçim turu xarakteri daşıyırdı. Və bu gördüyünüz 3 qız Almaniyada hazırda olan digər 2 qızla birlikdə Avropa oyunlarına vəsiqəni təmin edib lisensiya qazanıblar.
Bakıda keçiriləcək olimpiya oyunlarında 5 qız iştirak edəcək. Əlbəttə ilk olaraq seçim olacaq. Lakin rəsmi olaraq onlar əsas namizədlərdir. Onlar Buxarestdə keçirilən Avropa çempionatı zamanı lisensiya qazanıblar. Belə ki, olimpiyadada da iştirak etmək üçün burada ilk 5 yeri tutmaq lazımdır. Bizim idmançılarımız isə bu məsələnin öhdəsindən məharətlə gəliblər. Yelena bu çempionatda qızıl medal qazanıb. Ana xanım və Leyla da yer tutublar. Ağayev ana xanım və bronzo medal zəvayvala. Значит, у нас Лила Джавадова. 5 nəfər konkret olaraq məlumdur ki, hansı boksçular Avropa oyunlarında bizi təmsil edəcək. Da. Bəli, artıq rəsmi olaraq siyahı tərtib edilib. 5 qadın idmançı Bakıda təşkil olunacaq Avropa oyunlarında iştirak edəcəklər. 18 dərəcəsində kişilər, 5-8 dərəcəsində isə qadınlar yarışacaq. Tutaq bu Cənubi Koreyada keçirilən turnirdə, yəni hansısa bir idmançı daha yaxşı özünü göstərər, ona ola bilər ki, yəni Avropa oyunlarında o da iştirak eləsin, yoxsa konkret olaraq yəni bu 5 nəfərdən artıq icazə yoxdur. Yox, sadəcə Avropa çempionatı lisensiya xarakteri daşıyırdı. Bu barədə bizə qabaqcadan xəbər verilmişdi. Həm də dünya çempionatının 1-ci Avropa olimpiya oyunlarına aidiyyatı yoxdur. Məhz Buxarestdə keçirilən çempionatda ilk 5-liyə düşmək lazım idi. Hər çəki dərəcəsində 13-28 boksçu iştirak edirdi. Kim bu haqqı qazanıbsa, onlar da başda keçiriləcək çempionata iştirak edəcək. Lisensiyalar adlara görə paylanıb. Londonda bizi təmsil etmişsiniz. Ümumiyyətlə maraqlılardır ki, yəni Londonda ab-hava necə idi? Yəni siz 3 dəfə yəqin ki, olimpiyadada iştirak edirsiniz və orada olan təəssüratlar bizim üçün maraqlılardır. Siz hansı təəssüratlarla orada ilk döyüşünüzə çıxanda hansı hisslər keçirirdiniz? Dünya çempionatı sona çatsa da, bunun əhəmiyyətini hələ mən anlamırdım. Belə ki, bizim üzərimizdə çox böyük gərginlik var idi. Lakin Bakıya qayıtdıqdan sonra bizi bir yerə yığdılar. Mən bu zaman olimpiya oyunlarına lisensiya qazanmağımın əslində nə qədər məsuliyyətli iş olduğunu anladım. Burada həm də bəxtim gətirib. Rəhbərlik bizə çox böyük kömək göstərirdi. Olimpiyadaya vəsiqə qazandıqdan sonra isə burada çoxlu tanınmış insanları görmək məndə müsbət aura formalaşdırdı. Lakin başa düşürdüm ki, bu çox böyük məsuliyyətdir. Birinci dəfə idi ki, olimpiyadada çıxış edirdim. Burada hər kəs gülərüz davranırdı. Çox gözəl ab-hava var idi. Həmçinin olimpiyadanın açılışı da, bağlanışı da möhtəşəm idi. Təəssüratlarımı izah edə bilmərəm. Hər şey çox möhtəşəm idi. Artıq məğlub olandan sonra bəs necə təəssüfsüz keçirdiniz, yoxsa sadəcə olaraq ilk dəfə idi çıxırdınız, yəni özünüzə belə deyə təskinlik verdiniz, yəni normal bir şeydir, ilk dəfədir mən olimpiyada iştirak edirəm, yəni məğlubiyyəti normal qarşıladınız, yoxsa elə yəni çox təəssüfləndiniz ki, yəni bundan da irəli gedə bilərdiniz. İlk olaraq mən təbii ki, üzüldüm. Onda mən anladım ki, üzərimdə işləməliyəm. Buraxdığım səhvləri düzəldərək, hər şeyin daha da yaxşıya doğru getməsini arzulamaq qalırdı. Öz rəqiblərimi araşdırmaq lazım olduğunu anladım. Çünki qadın boksu artıq inkişaf edir. Günü-gündən yeni boksçular ortaya çıxır. Sən isə çalışmalısan ki, qalxdığın zirvədə qalasan. Bu çox çətindir. Adətən Azərbaycanda belədir ki, qızlar biraz idmana yəni çox da belə meyilli deyillər. Sizdə necə oldu yəni bu idmana gəlişiniz, yəni boksda necə oldu boksa gəlmək istədiyiniz və yaxud evdən məsləhət gördülər, yoxsa özünüz seçimi idi bu? Mən boksa qədər fərqli idman növləri ilə məşğul olurdum. Böyük qardaşım boksçudur. O yarışlarda iştirak edirdi. Mən də onun döyüşlərini izləyirdim. Ümumiyyətlə, boks həmişə xoşuma gəlirdi. Mən də istədim ki, özümü sınayım. Nəticədə uğurlar əldə etməyə başladım. Əlbəttə, ilk başda anam qarşı çıxırdı. O, bunun qadın idman növü olmadığını deyirdi. Lakin sonra gördü ki, mən boksu çox istəyirəm və bununla barışmalı oldu. Sonra isə qazandığım uğurları gördükdə o da sevinməyə başladı.
Qadınlardan ibarət boks üzrə milli komandamız Qəbələ Olimpidman kompleksində təlim məşq toplanışı keçir. 2 həftə davam edən təlim məşq toplanışında zərif cinsin nümayəndələri həm fiziki, həm də taktiki məşqlər edir. Yığma komandanın baş məşqçisi Şamil Məhəmmədbəyovun tapşırıqlarını yerinə yetirirlər. Hazırlıq məşqlərində ümumilikdə 10 idmançı iştirak edir. Boksçularımız arasında yeteri kadar titullu idmançılar da var. Onlardan biri London Olimpiyadasında mübarizə aparmış, Dünya Çempiyonatının gümüş mükafatçısı 69 kilogram çəki dərəcəsində Yelena Vostropova öz təcrübəsini gənc boksçularla bölüşür. Milli üzvlərinin noyabrın 15-də Cənubi Koreyada təşkil olunacaq Dünya Çempiyonatında medal ümidləri çox yüksəkdir. Boksçularımız oktyabrın 30-da təlim məşq toplanışını davam etdirmək üçün Qazaxıstana yollanacaq. Burada Qazaxıstan və Bolqarıstanla birgə təlimlər davam edəcək. Sonda qeyd edək ki, Cənubi Koreyada təşkil olunan Dünya Çempionatı Bakıda keçiriləcək Avropa oyunları üçün bir təcrübə olacaq. Avropa oyunlarında Azərbaycanı 5 idmançı təmsil edəcək. Anar Nağıyev, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ. Qızların həvəsi nə dərəcədədir? Gələnlər çox olur məşqlərə. Yəni, yəqin ki, siz özünüz müəyyən boks məktəblərində gəzib hər hansı bir qızları seçirsinizmi? Yəni, necədir vəziyyət hal-hazırda? Yəni, həvəs var yoxsa biraz aşağı dərəcədədir? Mən Azərbaycanın boks üzrə qadın yığmasının baş məşqçisiyəm. Boksla Azərbaycanda az qız məşğul olur. Hər birinin də öz qədəri var. Kiminsə xoşuna gəlib, kimisə valideynləri gətirib. Hər biri ora fərqli yolla gəlib. Lakin mən fakt qarşısında qalmışdım. Olimpiya oyunlarından sonra qərara gəldik ki, biraz təkan verək. Azərbaycan qadın boksu rəhbərliyi də səylə çalışmağa başladı. Komanda o qədər böyük deyil. Ümumilikdə 14 nəfər məşq edir. Əlbəttə bizim komandanı Türkiyə, Ukrayna, hələ Rusiya, yaxud Amerikadan olan bir komanda ilə müqayisə etmək olmaz. İdmançıların sayı azdır. Lakin nəticələr də yaxşıdır. Nəticələrə görə bizim komanda Avropada 6-cıdır. Yaxşı hazırlaşıb, yaxşı çıxış edirik. Belə götürdükdə isə Azərbaycanda boksda çox az qız məşğul olur. Mən də maraqlılar, sizdə necə olub? Yəni bu idmana gəlişiniz sizdə bəzi problem olub? Yəni ailə tərəfdən bu idman növünə müraciət eləyəndə? Yox, ailədə papam qoymayıb. Mama icazə vermişdi getməyə. Həm də özümün həvəsim var. İdmana çox həvəsim var. Papa düzdə narazılıq eləyirdi. Amma indi yarışlarda çox olduğuma görə, nəticə gətirdiyimə görə daha da sevinir getməyimə, idmançı olmağıma. Qarşıda Avropa oyunları var. Yəni burdan sizin gözləntilərinizdədir. Nələr gözləyirsiniz bu 5 iştirakçıdan? Bizim bu dəqiqə ən yaxın planımız dünya çempionatıdır. Dünya çempionatının nəticələri nə olursa olsun, yanvar ayından etibarən artıq Azərbaycanda keçiriləcək çempionata hazırlaşmaq lazımdır. Avropada bu yarışa lisensiya qazanmış ölkələrlə yəqin ki, təlim məşq toplanışları keçirəcəyik. Bu idmandır. Nəyə gözlədiyimizi deyə bilmərəm. Hər turnir ayrı hekayədir. Əlbəttə, qələb üçün çalışacağıq. 5 idmançımız da qalibiyyət üçün vuruşacaq. Ümid etməliyik ki, medal qazanacağıq. Bizim bu cür mövqeyimiz var. Reytingimiz də Avropada pis deyil. Bunu qorumalıyıq. Avropa oyunlarının Azərbaycanda keçirilməsi siz necə düşünürsünüz? Yəni idmanımız ümumiyyətlə nə dərəcədə təsir edə bilər? İdmanımız üçün nə dərəcədə əhəmiyyətli bir turnirdir? Mən çox səyahət edirəm. Hazırda bütün idman növlərində rəhbərlər çox ciddi şəkildə qarşıdakı oyunlara hazırlaşırlar. Bura sadəcə boks aid deyil. İdmançılar bu yarışlarda qalib olmaq istəyirlər. Bütün ölkələrin rəhbərləri öz idmançılarının bu çempionatda çox yaxşı çıxış etməsini istəyir. Bu da əlavə stimuldur. Odur ki, çox ciddi hazırlaşmaq lazımdır. Əlbəttə, hal-hazırda infrastruktur çox sürətlə inkişaf edir. Yeni stadionlar tikilir, yeni arenalar inşa olunur. Hər kəs həyəcanlıdır. Bu çox böyük təkan olacaq. Bundan sonra idmanla məşğul olan uşaqların sayı da artacaq. Bu, həmsinin idmanın ölkədə inkişafına da çox böyük təkan verəcək. Bu cür turnirlər necə düşünürsünüz? Gələcəkdə, məsələn, elə qız boksuna götürək, qızların boks həvəsində, həvəsi yaranmasında az da olsa rol oynayar sizcə? Əlbəttə olacaq. Hazırda yeni qızlar turnirlərdə yer tuturlar. Onlar artıq irəli doğru addımlamağa çalışırlar. Artım müşahidə edilir. Onların hamısı böyük yarışlarda qalib gələ biləcəklər. Yelena dünya reytingində 8-ci yerdidir. İndi isə 1-dədir. Bu isə gedən inkişafın bariz nümunəsidir. Bu həm də böyük məsuliyyətdir. Bu yeri qoruyub saxlamaq lazımdır. Hər kəsin öz məsuliyyəti var. Kiminsə karyerasının sonu olacaq, kimisə daha yüksək zirvələrə qalxacaq. Hamının öz hekayəsi var.
Avropa oyunlarından gözləntiləriniz nədir sizin? Üçünüz də iştirak eləyəsiniz bu turnirdə. Orada düzdür, dünyanın digər ölkələrindən də idmançılar olacaq. Yəni, orada dünya çempionları da ola bilər. Hər kəsin öz arzusu var. Çalışmaq lazımdır ki, daha yüksəklərə qalxasan. Nəyisə söz vermək mümkün deyil. Çünki idman çox gözlənilməz nəticələrlə doludur. Hələ boks. Ümumiyyətlə sonu bilinməyən bir idman növüdür. Ringdə ən gözlənilməz və təxmin edilməz hadisələr baş verə bilər. Yəni, əsas olan hazırlıqdır. Boksçuların dediyi kimi ring göstərəcək. İnşallah uğur qazanmağı gözləyirəm. Tək mənə komandamızda hamımız çalışırıq, əziyyət çəkirik. Başqa ölkələr olacaq, dünyadan gələcəklər. Yəni, öz vətənimizlə döyüş göstərəcək, yəni, inşallah yaxşı olacaq. İnşallah hamımız yaxşı nəticə göstərməyə çalışacağıq. Siz təlim məşq toplanışında Bolqarıstanla bir yerdə təlim məşqləri aparasınız. Yəni, bunda məqsəd nədir? Sadəcə olaraq onlarla əməkdaşlıqdır, yoxsa müəyyən görüşlər keçiriləcək o komandanın üzvləri ilə? Bizim birgə təlim məşqimiz olacaq. Qazaxıstan, Bolqarıstan və biz Astanada yığışırıq. Onların hamısının güclü idmançıları var. Bizim də idmançılarımız zəif deyil. Bolqarıstan bizimlə təlim məşq toplanışı keçirmək istəyirdi. Biz də onlara təhlif etdik ki, gələn Astanada yığışaq. Bu, bütün tərəflərə uğur qazandıracaq əməkdaşlıqdır. Həmçinin Qazaxıstanda, Braziliyada keçiriləcək olimpiya oyunlarına da seçim turları olacaq. Bizim artıq əlaqələrimiz var. Federasiyamızda Qazaxıstanın federasiyası ilə çox yaxşı münasibətlərə malikdir. Həmçinin məşqçi və idmançılarımızın da münasibətləri yaxşıdır. Biz tez-tez Qazaxıstanda oluruq. Londondakı olimpiyadalara hazırlaşanda da biz Qazaxıstanda təlim məşq toplantısı keçirmişdik. Bu təlim məşq bizim üçün uğurla yekunlaşmışdı. Biz lisenziya qazanmışdıq. Buna görə də ora tez-tez gedirik. Bakıda keçiriləcək Avropa oyunları qabağı isə hələlik vaxtımız var. Dünya çempionatından sonra məşqçi heyəti ilə Avropa oyunlarını müzakirə edəcəyik. Əlbəttə, rəqiblərimizlə izləmək və hansı addımlar atdıqlarını görmək lazımdır. Bundan sonra isə necə hazırlaşacağımıza qərar verəcəyik. Regionlardan hansı ki, Azərbaycan paytaxt yox, digər rayonlardan heç müraciət edən olur sizdə, yəni boksla məşğul olmaq üçün? Bəli, belə hallar olur. Tez-tez mənə zəng vururlar və hətta qızları gətirirlər baxışdan ötürü. Lakin bir daha təkrar edirəm. Bu, Azərbaycanın yığma komandasıdır. Kimin isə Zakatala, yaxud Qəbələdə boksla məşğul olması sadəcə onun idmanla məşğul olmağa başlamasıdır. Biz isə artıq yüksək səviyyəli idmanla məşğul oluruq. Biz bu kimi şeylərə başımızı qata bilmərik. Necə deyim, hər ana-ata bunu istəyir. Hamı bərabər doğulmur. Bu işi inkişaf etdirmək çox çətindir. İlk növbədə sağlamlıq möhkəm olmalıdır. Sonra bu sağlığını güdmək lazımdır. Qadının boksla məşğul olması üçün fiziki gücü yüksək olmalıdır. Bu da çox çətindir. Boks seçilmişlər üçündür. Bu idman hamı üçün deyil. Bu idman növünü reklam eləmək və hamıya gəlin boksla məşğul olun demək olmaz. Bu idman növü hamıya yaramır. Bu idmana çox ciddi yanaşmaq lazımdır. Ağrıya dözmək gərəklidir. Təsəvvür edin ki, qızlar müharibədədir. Belə idman növünü isə hamını dəvət etmək olmaz. Hamı gərək öz işi ilə məşğul olsun. Kimisi müəllim olmalıdır, kimisi həkim, kimisi də idmançı. Peşəkar boksçu olmaq üçün qızlar hansı yaşdan başlamalıdır və hansı yaşlar, yəni hansı mərhələlərdən keçməlidir ki, artıq müəyyən bir dövrdə o peşəkar bir boksçu olaraq yetişsin və beynəlxalq arenalarda iştirak edə bilsin? Ümumiyyətlə, bütün idman növləri ilə 11-12 yaşlarından sonra məşğul olmağa başlamaq lazımdır. Buna qədər yeniyetmələr psixolog olaraq hazır olmurlar. Ancaq döyüş idman növləri ilə daha gec məşğul olmaq məqsədi uyğundur. Ən azı 13 yaş olmalıdır. Əlbəttə, bəzən istedadlı uşaqlar da olur. Qısası mümkündürsə, 10 yaşdan aşağı uşağı idmana göndərmək lazım deyil. Onlar bu yaşda artıq hansı idmanla məşğul olmaq istədiklərini seçirlər. Həmçinin qızlar üçün də elə abu-hava olmalıdır ki, o idmanla məşğul olsun. Belə getsə, heç kəs məşğul olmayacaq. Ailənin üzvlərindən kimsə bir nəfər də olsa ona dəstək verməlidir, onu aparıb gətirməlidir. Əlbəttə, yaxşı pedaqoq da olmalıdır. Çünki qızlar oğlanlarla bir məşq edirlər. Bu, çox çətin prosesdir. Lakin hazırda Bakıda bütün klublarda qızlar üçün boks məktəbi var və inkişaf edir.
Amma belə də olur ki, mənim yarma qızlar gətirilir. Baxırıq, müsbət rəy versək, gələcəkdə yığma üçün çağırırıq. Bəzən olur ki, o hər hansı bir uşaq boksla məşğul olmaq istəyir və o müəyyən bir müddətdən sonra beyninə zərbə alır. Peşəkar əlinə düşmür deyə, yəni çətinliklə üzləşir və müəyyən zərbələr alır və ondan sonra boksu buraxmalı olur. Yəni belə insanlara nə tövsiyə edərdiniz? Yəni necə eləsinlər ki, bu travmalardan uzaq düşsünlər, heç olmasa yəni gələcəkdə perspektivli bir idmançı ola bilsinlər. Travmatizm və всех видах спорта он очень. Zədələr bütün idman növlərində var. Boksda da həmçinin. Burada insanın özünü müdafiə sistemi işə düşür. Bu zədələrdən qaçmaq üçün xüsusi əlcəklərdən istifadə edirlər. Onlar elə düzəldilib ki, insan səhhətinə xətər yetirməsin. Əgər insan ağır zədə alırsa, sözsüz ki, ona özünü bərpa etmək üçün vaxt lazımdır. Sağalmaq, ayağa qalxıb irəli getmək lazımdır. Xırda zədələr isə bütün idmançılarda olur. Kanal S-in təşkilatçılığı ilə qadınlardan ibarət boks üzrə milli komandanın üzvləri Şəkiyə gəlib. Yığma komandanın baş məşqçisi Şamil Məhəmmədbəyov, London Olimpiadasının iştirakçısı Yelena Vıstropova, beynəlxalq arenalarda vətənimizi layiqincə təmsil edən Leyla Cavadova və Ana xanım Ağayeva Şəkinin yeniyetmə boksçuları ilə görüşüb. Yeniyetmələrə ustad dərsləri keçən milli komandanın üzvləri onlara boksun bəzi sirləri haqqında məlumat veriblər. İdmançı qızların göstərdiyi fəndlər Şəki boks məktəbinin üzvləri üçün faydalı olub. Bu qızları burada görməklə uşaqlar müəyyən o duq deyirlər də, belə deyə də, ona istəyirsən, mən nail olurlar. Baxırlar ki, ha, qızlar əgər bu işi bacarlarsa, niyə biz bacarmayaq? Ona görə də qızların bura gəlməyi bizim boks məktəbi üçün plusdur da belə. Ki, uşaqlar istəyirsən, mən kimsə biraz zəifdirsə, özünə dərs alır bu qızlardan. Təbii ki, peşəkar idmançılarımızın bölgələrə səfər edərək yeniyetmələrə boksun sirlərini öyrətməsi həm onların gələcək idman həyatına müsbət təsirini göstərəcək, həm də regionlarda idmanın inkişafına öz töhfəsini verəcək. Artıq anlı olmuşsunuz, yəni bu ev işləri ilə belə deyək, idmanı bir yerdə bacarırsınızmı? Burada mənə valideynlərim, ərim yardım edir. Mən yığmada olanda onlar uşağımla məşğul olur. Təlim məşq toplanışlarında olanda isə evi unudursan. Analıq məzuniyyətindən sonra yəni idmana qayıdarkən adaptasiya prosesi çətin oldu sizin üçün, yoxsa tezliklə adaptasiya ola bildiniz? Əlbəttə, bu çox çətin prosesdir. Yəqin ki, bütün uşaq dünyaya gətirən qadınlar bunun necə bir proses olduğunu yaxşı başa düşürlər. Uşaqla çox çətindir. Lakin bu xarakterdən, arzudan, hədəfdən asılıdır. İdmançının özündən asılıdır. Doğumdan sonra yeni idmanla məşğul olmaqdan ötürü arzuların olmalıdır. Əgər arzun varsa, hər şey etmək olar. Necə deyərlər, mümkün olmayan heç nə yoxdur. Əlbəttə, bu çox çətindir. İkisini bir arada aparmaq. Gərək stresi geridə qoyasan. Burada yaxınlarının və məşqçinin dəstəyi lazımdır. Bu çətindir, lakin imkansız deyil. Həyat yoldaşınız da idmançıdır, yoxsa? O məşğul olub, lakin peşəkar səviyyədə yox. O, basketbolla məşğul idi. İndi əlbəttə, ikisini bir yerdə aparmaq çox çətindir. Uşaq çox böyük diqqət tələb eləyir. Evdə bir idmançı olmalıdır. Biz evdə oturduq, müzakirə etdik və qərar verdik ki, mən idmanla məşğul olacam, o isə yardım edəcək. Siz yəni boksu seçmisiniz də. Necə oldu? Yəni bu başqa idman növlərində seçə biləz. Adətən qızlar yəni boksa Azərbaycanda elədir ki, yəni daha az maraq göstərdi. Yəni məsələn siz yüngül atletikada seçə bilərdiniz və yaxud digər növlərdə ola bilər seçə bilərdiniz, amma sırf boksu seçmisiniz. Boksda həvəsim daha da artıb, boks da yaxşı idi ki, yəni olimpiski idman növüdür. Ona görə yəni öyrəşmişik, ağır olsun, yəni qızsın, düzdür, boks qızsın deyil. Ona öyrəşmişik, yəni milli komandaya dayıq, yəni rahatdır bizə. Neçə yaşından başlamışdınız? 15-16 yaşım. Gündəlik və hansı qaydalara yəni riayət edirsiniz? Yəqin ki, rejimlə siz vəziyyəti məşqlərdə yemə hər şey rejimlə çətin deyil ki sizə? Yox, yox. Daha da yaxşıdır. Rejimlə yeməkdir, yatmağımızdır. Yəni hamısı rejimləndir bizdə. Gün neçə saatında məşğul olsunuz idmanla təqribən? 3 dəfə olur bizdə. Yəni səhər, günorta, axşam məşqləri. Yəni təlim məşqləri də belə olur.
Mesela bütün il ərzində bu cür məşq edirsiniz, yoxsa sadəcə hansısa bir yarışa hazırlaşarkən belə, yəni 3 dəfə məşq olur? Yarışlara hazırlaşanda, yəni 3 dəfə olur məşqlərimiz. Yəni bu atletik məşqlərimiz olanda 1 dəfə olur, 2 dəfə olur. Yəni yarışdan gələndən sonra 1 dəfə olur. Belə əziz tamaşaçılar, artıq verilişimizin sonuna çatdıq. İstərdik ki, son olaraq Şamil mən sizin fikirlərinizi alardıq, artıq yekunlaşdırdıq verilişimizi. Baş məşqçinin arzusu nə ola bilər ki? Əsas komandanın yaxşı çıxış etməsidir. İdmançılar səhhətlərini qorusunlar və dünya çempionatından sonra da əhval ruhiyyələrini yüksək tutaraq növbəti turnirlərə hazırlaşsınlar, uğurla çıxış etsinlər. Nəticədən asılı olmayaraq yaxşı boks göstərsinlər. Удачно выступить, удачно выступить. Показать хороший бокс, независимо от результатов, а показать хороший бокс. Belə əziz tamaşaçılar, artıq verilişimizin sonuna çatdıq. Biz də milli komandamıza uğurlar arzulayırıq. İnşallah daim bayrağımızı yüksəldərlər və həmişə belə uğurla gələrlər inşallah verilişimizə. Sağ olun, növbəti görüşlərdə görüşmək ümidi ilə. Salamat qalın.